Dünyada bank yaran ilk Azerbaycanlı. Sizin Garbaçov'dan qohumluğunuz yoktu? Yok. Quş olsaydı hansı quş olardınız? Dimdiviz olsaydı, quş olsa dimdiviz olsaydı neyi dənliyərdiniz belə? Və bu arada sponsorumuz Fey Studio'dan söhbət açım. Fey Studio artıq şəhərimizin bir neçə nöqtələrində fəaliyyət göstərir və bir neçə xidmətləri var. Fey Studio, Fey Home, Fey Chiska, hətta Xan Restoranı fəaliyyət göstərir. Bütün fəsillərə aid olan geyimlərinizi Fey Chiska'ya çox rahat şəkildə etibar edə bilərsiniz. Dostlarınızla, yaxınlarınızla, doğmalarınızla istirahat eləmək üçün, əylənmək üçün ən uyğun məkanı axtarırsınızsa, hər zaman baxımlı qalmaq istəyirsinizsə, mütləq şəkildə Fey Studio üst tutun. Fey Studio şəhərimizin bir neçə nöqtəsində fəaliyyət göstərir. Xanımlar üçün, bəylər üçün bütün xidmətlər mövcuddur. Salam, əz dostlar! Qırmızı adamın növbəti buraxılışı yenidən 28 may metrosunun yaxınlığındadır. Bugünləri ən maraqlı daydayları çəkib, Fey Studio'nun sponsorluğu ilə sizə təqdim edəcək. Fey Studio şəhərimizin 12 yerində fəaliyyət göstərir və müxtəlif qolları var. Xan restoranda həmin şəbəkəyə aiddir, Fey Studio, Fey Chiska. Rüfət müəllimə dərin təşəkkürümüzü bildirmək istəyirik burada. Tezliklə yeni sponsorumuza qoşulacaq, o sürpriz olsun, görəcəksiniz. Qırmızı adamı YouTube-da izləmək üçün aşağıdakı kanala abunə olursunuz dostlar. Instagram'da, TikTok'da Qırmızı Adamı izləmək üçün aktiv olun, yeni videolarımızı gözləyin və Qırmızı Adamın 28 buraxılışı. Mənim üzgöz olmuşsunuz müəllim. Xeyr, xeyr, anlayıram. Onlar üzü kamera baxaq. Müəllim, zebra var, heyvan, zebra. Bəli, gözəl tanıyırım o heyvanı. Adını tanıyırsınız ki? Ona görə ki, mən dünyanın hər yerində olmuşum. Anladım, zebranın, onda dünyanın hər yerində olmuşsunuzsa xəbəriniz olmalıdır ki, zebranın üstündə neçə dənə qara və neçə dənə ax xətt var. Ha, onu deyə bilirim mənə. Necə dünya hər yerində olmuş ki, zebradan qalır? Tanıyıram o heyvanı yaxşı amma... Sana basırdı müəllim? Yox, dəqiq deyə bilmərəm. Bəs dünyanın hər yerində necə olmuşsunuz ki? Dünyanın hər yerində... Mən özüm işləmişəm, bir gəlir bizim poiz, bir şey sayıyız. Bəs zebralardan tanıyırsınız? Bir başı Vladivostok, bir başı getdi, bir sənə ara çıxır. Sən bəşə həmin yerin adını sürgütü yədə işidibsən oradır. Başa düşdüm. Zebra bir sizə belə bir heyvan var, zebra. Zebra ola. Olar yoxsa var? Var. Var. Zebranın üstündə neçə dənə qara və neçə dənə ax xətt var? O yalan deyirəm. Təxminən sizcə? Yalan deyirəm o. Bir tam 23-22. O yalan deyirəm, yalan deyirəm. Bildim. Zebranın üstündə neçə dənə qara və neçə dənə ax xətt var? Təxminən, nə fikiriniz var alın? Bir rəqəm deyin, beyninizdən keçən bir rəqəm deyin. 4 dənə, 5 dənə olar. 4 dənə, 5 dənə qaradır. Ağ rəngdə gedəcək? Ağ rəngdə bir 3 dənə olar. 3 dənə. Sırası bilinir ki, mənim heyvanlar haqqında böyük məlumatınız var. Zebranın üstündə deməli 4 dənə qara, 3 dənə ax xətt var, düzdür? Mən təxmin edirəm. Zebranın üstündə neçə dənə ağ və neçə dənə qara xətt var? Fərziyyələrə görə bayaqlar bir müsahibimiz vardı, dedi ki, 5 dənə qara xətt var. Sizcə? Çox olar, 5 dənə olmaz. 20 dənə? Yox, bir 15 dənə olar. 15 dənə bildim. Bəs ağ xətt neçə dənədir? Elə bərabər 15-15. 15-15 bildim mənim. Onlar futbol komandası bəyənmirəm. Yox, Zebralar futbol oynayırlar mənim. Yox, futbolla Başa düşdüm. İki dənə qırmızı adamın arasında dayanmışamsa, deməli, nə eləməliyəm? Arzu tutmalıyam, düzdür? Buyur. Məllim, zebra var da, belə bir heyvan tanıyırsa zebra. Zebra, bəli. Zebranın üstündə neçə dənə qara və neçə dənə ax xətt var? Yo, bə, sizdən... Sayın deyə bilmərəm onu. Təxminən də sizin fərziyyələrinizə görə. Mən deyərim, bəli. Demək, zebranın üstündəki xallar onun böyüklüyündən asıldı. 16-17 dənə ağdır, 16-17 dənə qaradır. 16-17-dən qaradır, 17. Bəli, bəli, bəli. Yalansa məlin. Hə. Heç nə. Hə. 16-17. Bəli. Zebranın üstündə neçə dənə qara və neçə dənə ax xətt var? Mən saymam. Saysam. Türümündə mikrofonun üstündə məlim olar. Niyə? Mikrofonun üstündə tüpürürsünüz. Zebranın üstündə neçə dənə qara və neçə dənə ax xətt var? Mən nə bilim? 10, bəs sizdən qabaqki fərziyyələrə görə 4 dənə xətt var zebranın üstündə, qara xətt. 4 dənə. Siz nə düşünürsünüz? İçimi çiməliyim? Yox. Bə niyə üzünüz axır, gözləriniz axır? Nə olsun, sənə dəxil var. Yox müəllim, hələ bir maraqlanırdım. Zebranın üstündə neçə dənə ağ və neçə dənə qara xətt var, zəhmət olmasa deyin. Sizdən qabaq bir neçə fərziyyələr var idi, bütün dünyaya bir dəqiqə maraqlıdır o. Ya onu cəy saymaq lazımdır. Təxminən 10, 15, 20, öz variantınızı deyin. Neçə dənə ağ və neçə dənə qara xətt var? Saymaq lazımdır, amma 15-20 dənə ola təxmini. Qara xət, qara xət. Qara xət və sarı. Sarı xətlə qara xət var zebranın üstündə. Yox, sarı xət yox, qara xət. Bir qara xət, bir də nə rəng var zebranın üstündə? Zebra aslında sarı olur da. Sarı rəngdə zebra görmüşsünüz. Sağ olun. Sağ olun, yorulmayasan. Zebranın üstündə sarı rəng görmüşsünüz siz. Tez orada görmüşdü, bir arada görmüşdü, zopakda görmüşdü. Bildim, başa düşdüm. Samir müəllim, zebra tanıyırsınız da, heyvan zebra.
Zebranın müxtəlif fərziyyələr var. İndi hamıya maraqlıdır, sizin də fikriniz maraqlıdır. Dünya alimləri bir dəqiqə araşdırır. Zebranın üstündə neçə dənə qara və neçə dənə ax xət var? Nə ölüb oğlu, nə deyim? Buyurun, baxa da. Zebranın üstündə neçə dənə qara və neçə dənə ax xət var? 5, 10, 15. Neçə dənə qara, neçə dənə ax? 15 dənə qara. 15 lira. Düpbədüz, müəllim, necə tapdınız onu siz? Halal olsun sizə. Çox sağ olun. Təbrik edin, mikrofonu yiyəcəkdiniz, müəllim. Sualım belədir. Quş olsaydınız, hansı quş olardınız? Quş olsaydınız, hansı quş? Elə suallar verir. Bax, misal üçün, riski elə əmələ gəldi ki, quş oldunuz. Hansı quş olardınız? Sərçə, misal üçün, qaranquş, durna. Qaranquş. Xoruz sağlam. Xoruz yox, qaranquş. Xoruz niyə olmaq istəmirsiniz ki? Xoruz, pəzuq, pəzuq. Pəzuq da mənim, düzdür, olmayın pəzuq. Demək, qaranquş olardınız. Niyə qaranquş olmaq istəyirsiniz ki? Nəvi. Bəli? Quş olsaydı, sağlam. Quş olsaydı, hansı quş olardınız, müəllim? Ha? Bu var ki, da. Bəli? Bu qədər quşlar var ki. Yo, bildim. Misal üçün quş olsaydınız, belə bir möcüzə yaranıb ki, siz quş olmaq məcburiyyətində qalmışsınız. Hansı quş olardınız? Durna. Niyə durna? Durna kimi süsəcəksiniz, müəllim? Ay, durnam mənim. Müəllim, indi möcüzə oldu, insansınız. Yuxudan riski durmuşsunuz ki, quşsuz. Quş olsaydınız, hansı quş olardınız? Mən quş deyənmərəm. Valla canım, nə? Adam yaradı. Yox, tutaq ki, bir reski dünyaya gəlmiş ki, quş ki. Ya, mən onu deyəm. Hansı quş olardı? Özünüzə hansı quşa bənzədərsiniz? Quşların hamısı gözəldir. Aha. Ay, müəllimdə biraz sərçəlik görürəm, ay. Sərçə gəlib gedəndi, qaranquş gəlib gedəndi. Amma sizin adınız nədir? Mənim adım Qurban. Amma Qurban müəllim qalandı. Müəllim, quş olsaydınız, hansı quş olardınız? Quş olsaydım, qarğa. Niyə qarğası ki, mən? Çox yaşayırım sən. Bəli? Çox yaşayır. Qarğa çox yaşayır. Çox yaşamaq istəyirsiniz? Yox, nə yaşayır, onu o fikirə dedim mən. Bəs dimdiyiniz olsaydı, quş olsa dimdiyiniz olsaydı, nəyi dənləyərdiniz belə? Nəyi dənləyərdiniz mənim? Nə dənləyərdiniz? Dəm. Dəm. Dəmi dənləyərdiniz. Başa düşdüm. Quş olsaydınız, hansı quş olardınız? Nu, qartal təbii ki. Niyə, nə oldu, hamı qartal olmaq istəyir? Niyə qartal olmaq istəyir ki mənim? Nə var ki qartal olmaqda? Bu qartal... Bir ümumiyyətli quş olmaq istəyirsiniz siz. O istək sizin üçün üzrə hardandır? Bu qartal... Bura baxaq, Zəhmət, o kamerayı. Sadəcə çevir yazarsınız. Bu tüklü TV. Gözü tüklüdür, mikrofonumuz da tüklüdür. Tüklü TV-dir bu deyək mənim. Bəli. Bütün tüklü insanları çəkirik. Və bu arada sponsorumuz Face Studio-dan söhbət açım. Face Studio artıq şəhərimizin bir neçə nöqtələrində fəaliyyət göstərir və bir neçə xidmətləri var. Face Studio, Face Home, Face Chiska, hətta Xan restoranı fəaliyyət göstərir. Bütün fəsillərə aid olan geyimlərinizi Face Chiska-ya çox rahat şəkildə etibar edə bilərsiniz. Dostlarınızla, yaxınlarınızla, doğmalarınızla istirahət eləmək üçün, əylənmək üçün ən uyğun məkanı axtarırsınızsa, hər zaman baxımlı qalmaq istəyirsinizsə, mütləq şəkildə Face Studio üst tutun. Face Studio şəhərimizin bir neçə nöqtəsində fəaliyyət göstərir. Xanımlar üçün, bəylər üçün bütün xidmətlər mövcuddur. Mənim bədənimizin ən yumşaq yeri haradır? Bəli. Bədənimizin ən yumşaq yeri haradır? Bəyin, yaramasın. Arada səslər çıxardıram, mənim sizcə nə səslərdir o? Sizcə mən neyinirəm? Nə? Sizi dartıram. Bədənimizin ən yumşaq yeri haradır? Ürək. Yox, əli vura biləcəyimiz yumşaq yeri haradır, misal üçün? Bədənimizin ən yumşaq, əli vurasalımız yeri çox maraqlı sualıdır. Harada? Can, harada? Harada? Sizcə? Tez. Üzümüz. Ay yalı, bu üzün yumuşaq, üzünü yiyin bunu mən. Mən bədənimizin ən yumuşaq yeri haradır? Ən qarın, yumuşaq. Qarın. Niyə? Bu qarınız yumuşaq deyir, axı mənim bəkdir. Yox, qarındır, qarındır. Ay Allah. İki canlısınız müəllim? Yox, Allah'ım, sən bəfir... Bədənimizin hansı yeri daha yumuşaqdır? Onu bilmirəm. Hara bizə toxunanda daha yumuşaq gəlir sizə? Ay Allah, üzün qırxa mən. Harası daha yumuşaqdır mənim yer? Bədənimizin hansı əzası daha yumuşaqdır? Baldır. Baldır, bu yumuşaq. Sən baldır, bu yiyin, müəllim. Bədənimizin ən yumuşaq yeri haradır? Ne kadar yumuşaq yeri var, ne anlasın desin? Misal sizə ən çox, əlimizi hara vuranda daha çox yumuşaq gəlir sizin üçün. Ey, mən hara, mən müəllim, nə hara? Hə? Haradır ki, əlimiz indi? Hə? Əvv.
əlimiz indi hardad ki? Cimdə. Bildim, əlimizi hara, hansı bədənimizin üzrünə vurandı, görürsün ki, daha yumuşaqdır. Bəli, orada yeri var, nədən deyirsin? Bildim, başa düşdüm. Bədənimizin ən yumuşaq yeri haradır? Bəhəm, yumuşaqdır, sənə dəxli var onun. Dəxli var, mən bilmək istəyirəm ki, sizin bədənimizin ən yumuşaq yeri haradır. Hə, yox, çox, tərdir. Əlimizi hara tanıdı, daha yumuşaq. Növbə sualımız, harada adamımız var? Harada adamımız var? Evdə, çöldə. Yox, deyirəm, mənim sənə harada adamım var, sizin harada adamımız var? Yox, o biz istəyirdi, o adam olan, özümüz elə adammıq da, şükürlər olsun. Özümüz özünüzə dayaqsız. Bəli, bəli. Başa düşdüm. Harada adamımız var? Hər yerdə. Harada adamımız var? Hər yerdə. Bu adam var, deyir ki, misal üçün, mənim filan yerdə adam var, sizin harada adamımız var? O ən niyə? Əsas, ən əsas. O əsas lazımdır. Harada adamımız var? He? Harada adamımız var? Adam adım yoxsun mənim. Yox, harada adamımız var? Nə adam? Deyirəm, misal üçün, mənim sənə harada adamım var, sizin harada adamımız var? Mənim adamım yoxdur. Tək, tək başına bu dünyanı idarə edirsiniz. Masonsuz müəllim? Masonsuz, tək başına idarə edirsiniz dünyanı, masonsuz. Yox, masonsuz deyilmiş, mənim adamım yoxdur. Yox, masonsuz siz müəllim? Yox. Bəli? Yox, yox, yox. Niyə mason deyilsiniz? Niyə mason deyilsiniz? Mason olmalıyam. Bəli. Yox, olmadan. Bu sizə inanırsa, bizi xilas edə bilərsiniz. Lay hara girə bilərsiniz? Bizə? Lay hara girə bilərsiniz, lay? Lay. Adam var ki, lay stolbaya girir, adam var ki, lay divara girir, siz lay hara gələ bilərsiniz? İçkili vəziyyətdə hara gəldi girirsən də? İçkili vəziyyətdə hara gəldi girir. Bəli. Bütün ayıq sürücüyə müraciət eləmirsiniz? Bir kərə. Bəli? Bir kərə müraciət eləmiş, bəli. Sonra həmişə içkili sürmüsünüz? Yox, içkili sürmədim. Qudurmusunuz? Yox, yox, əstəfullah. Ya, öpürəm, sağ olun. Lay hara gələ bilərsiniz? Lay, lay. Bir adam var ki, lay stolbaya girir, adam var ki, lay divara girir, siz lay hara görebilirsiniz? Ben hiç girmərəm. Hiç yer girməzsiniz? Mesela ben toy dersim ona göre. Bu saat, benim saat 4 deyiz, toyunda niye geçsin ki? Roz dağıtı ne? Necə? Roz dağıtı. Harada ki toy? Sumqayıt'ta gidelim. Sumqayıt, neyle geçeceksin ki Sumqayıt? Bir şey yanında var, metro ile. Metro Sumqayıt'a gelir beğenmeli. Geleceğim, 20 yamurdan beğenim. Ha, başa düşdüm, bilmiyorum. Lay hara girə bilərsiniz? Valla bilmirəm, yalan yalan. Adam var ki, stolbaya girir lay, adam var ki, divara girir lay, siz lay hara girə bilərsiniz, belə də lay. Yalan deyəm, Uraş. Mənim yorum uzaqdır, mənim üçün, sağ ol. Ən axıcı sual. Lay hara girə bilərsiniz? Necə lay? Hara girə bilərsiniz? Adam var ki, stolbaya lay girə bilir, adam var ki, divara lay girə bilir. Siz hara lay girə bilərsiniz? Mənim. Bəli? Sağ ol, deyirsən ki, adam qalır belə. Yaxşı, mənim lay zəhmət olmasa üzü güllərimi üstündə məhkim bağışlayın, mənim Axçayın mağazaları şəbəkəsi. Üzü azaldığa tərəf, lay qalxın Axçayınma tərəf, buyurun. Yaxşı, get, sağ ol. Və bu arada sponsorumuz Face Studio'dan söhbət açım. Face Studio artıq şəhərimizin bir neçə nöqtələrində fəaliyyət göstərir və bir neçə xidmətləri var. Face Studio, Face Home, Face Chiska, hətta Xan restoranı fəaliyyət göstərir. Bütün fəsillərə aid olan geyimlərinizi Face Chiska-ya çox rahat şəkildə etibar edə bilərsiniz. Dostlarınızla, yaxınlarınızla, doğmalarınızla istirahət eləmək üçün, əylənmək üçün ən uyğun məkanı axtarırsınızsa, hər zaman baxımlı qalmaq istəyirsinizsə, mütləq şəkildə Face Studio üst tutun. Face Studio şəhərimizin bir neçə nöqtəsində fəaliyyət göstərir. Xanımlar üçün, bəylər üçün bütün xidmətlər mövcuddur. Əziz dostlar, sponsorumuz Free Studio salonları şəbəkəsi sizin üçün çox maraqlı bir hədiyə hazırlayıb. 20 manatlıq, bax gördüyünüz bu endirim kartı Free Studio-dan. Daha doğrusu 20 manatlıq hədiyə kartı. Əsasən xanımlar üçün nəzərdə tutulub bu kart, hədiyə kartı. Bunu əldə etmək üçün isə sadəcə olaraq çox asan bir etapdan keçməlisiniz. Qırmızı Adam TikTok səhifəsinin və ya Instagram səhifəsinin altında mütləq ən maraqlı, ən əyləncəli, daha da gülməli bir sualı yazırsınız. Ən çox komment toplayan və ya bizim ən çox xoşumuza gələn sualın müəllifi bax gördüyünüz bu 20 manatlıq Face Studio-dan hədiyyə kartını əldə edəcək. Ona görə də bizi daimi izləyin. Face Studio, Qırmızı Adam.